Yeni Azərbaycan Partiyası Zaqatala rayon təşkilatının video formatda 10-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Zaqatala rayon təşkilatının sədri Habil Qurbanov bildirib ki, rayon təşkilatının 9-cu konferansından ötən dövr ərzində ölkəmizin həyatında mühüm uğurlar əldə edilib. İqtisadi, sosial və digər sahələrdə əsaslı irəliləyişlər olub. Azərbaycanın dövlət müstəqilliyi daha da möhkəmlənib. Beynəlxalq nüfuzu xeyli artıb. Bugün Ulu Öndər Heydər Əliyev ideyalarının və onun siyasi kursunun qətiyyəti davamçısı, Yeni Azərbaycan Partiyasının sədri, ölkə prezidenti İlham Əliyevin çox şahəli, səmərəli fəaliyyəti YAP-ın aparıcı mövqeyini daha da möhkəmləndirir. Habil Qurbanov qeyd edib ki, rayon təşkilatı 68 ərazi ilk partiya təşkilatında 6888 üzv birləşdirir. Onlardan 4243 nəfəri qadın, 3350 nəfəri isə gənclərdir. Sonra YAP Zaqatala rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Mirzə Hüseynov hesabat məruzəsi ilə çıxış edib. Müzakirələr zamanı Yeni Azərbaycan Partiyası Zaqatala rayon təşkilatının idarə heyətinin üzvü, Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə, Milli Məclisin deputatı Kamilə Əliyeva, rayon təşkilatının Qadınlar Şurasının sədri Vəfa Süleymanova, Zaqatala rayon Heydər Əliyev mərkəzinin direktoru, rayon təşkilatının şura üzvü Famil Rəhimov, Uşaq Gənclər Şahmat Məktəbi Dərs Hissə Müdürü, rayon təşkilatının idarə heyətinin üzvü Tahir Məmmədov hesabat dövrü ərzində görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəz Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Prezidentimiz, partiyamızın sədri Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın müstəqilliyin dönməzliyinin təmin edilməsi, ölkənin tərəqqisi, iqtisadiyyatın yüksəlişi, xalqın rifahının yaxşılaşması, 44 günlük vətən müharibəsində əldə olunan parlaq qələbə nəticəsində ərazi bütövlüyü təmin olunan Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun yüksəlməsi istiqamətində ardıcıl siyasət həyata keçirilir. Bu proseslərdə YAP daim ön sıralarda olur. Onun sözlərinə görə YAP üzvləri ölkəmizin daha da güclənməsi naminə partiyamızın sədri, ölkə prezidenti, Cənab İlham Əliyevin həyata keçirdiyi siyasətin ən fəal dəstəkçiləri olmaqla bu siyasətin uğurlarını xalq arasında geniş təbliğ etməkdədir. Konfransda YAP Zaqatala rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.